geyinlərini geyinir. Yarpaqlar isə gah göydə uçur, gah da yerdə xışıltı salır. Mən parkda gəzəndə elə bilirəm ki, təbiət mənimlə danışır. Payız gələndə ağaclarda alma, armud, heyva, nar yetişir. İnsanlar bunları sataraq öz zəhmətinin bəhrəsini toplayır. Biz də belə məktəbə gəlirik, oxuyuruq, bilirik, yazırıq. Həm də payız bilik fəslidir. Mən payızı ona görə sevirəm ki, payız həm bizi təbiətin gözəlliyini göstərir, həm də bizi düşünməyə, yaratmağa çağırır. Təşəkkür edirəm, sözü sunaya verirəm. Dəyişib donlu yenə ağaclar, budaqlar mərzandır, yarpaqlar qızır. Dumana bölünür dağlar yamazlar, Xəzərdən görünür torpaqlar qızır. Ayıb budaqları bağlarda çalar, oğlu şafaq kimi almalar yanır. Heyvə ətir saçır, şirənlik nar, qarlı göylərə açılanlar. Buludlar bənzəyir çeşnəyən ata, büyür obaları bağlarda çıbar. Dodaqlarda gülüş, əllərdə çanta, şadla doludur məktəb yolları.
Sanki laylayla göy üzülə kədərlənib bu fəsildə yağış damcıları düşür yerə səssizcə. Rəngləri də boz